Real Televiziyasının Rusya bürosu Moskvadan birbaşa canlı bağlantıdadır. Xəbər verdiyimiz kimi bugün Moskvada Moskva Şəhər Məhkəməsində Aleksey Navalny'nin Rusiyalı müxalifətçi və bloger Aleksey Navalny məhkəməsi keçirildi və məhkəmənin qərarına əsasən Aleksey Navalny'nin 3 il yarım olan şərti cəzası həqiqi cəza ilə əvəzləndi və qeyd edim ki Aleksey Navalny yanvar ayının 17-sində Almanya'dan Rusiyaya gələrkən hava limanında saxlanmışdı və bugün ərzində məhkəmə prosesi davam etdi. Qeyd edim ki, saat 11:00 radələrində yerli vaxtla başlayan məhkəmə bütün gün ərzində davam etdi və indi isə məhkəmənin qərarı bildirildi. Və qeyd edim ki, gün ərzində Moskva Şəhər Məhkəməsi Rusiyanın hüquq-mühafizə orqanları tərəfindən əhatə olunmuşdu və aldığımız məlumata əsasən 11 jurnalist saxlanmış və daha sonra sənədləri yoxlandıqdan sonra buraxılmışdı və bundan əlavə məhkəmə binasının ətrafında bir sıra saxlanılar barədə də məlumat var. Bundan əlavə qeyd edim ki, Aleksey Navalny məhkəmə prosesini jurnalistlərlə yanaşı həmçinin 20-yə yaxın dövlətdən olan diplomatlar da müşahidə etdilər. Buna isə həm Rusiyanın Xarici İşlər Nazirliyi, həm Kreml mətbuat xidməti tərəfindən münasibət bildirildi və qeyd olundu ki, bu Rusiyanın daxili işlərinə qarışmaqdır və Rusiya məhkəmə sisteminə təzyiqdir. Və nəzərinizə çatdırmaq İstərdim ki, Aleksey Navalny'nin tutulması ilə əlaqədar yanvar ayının 30-unda və yanvar ayının 23-ündə də Rusiyada aksiyalar keçirilmişdi və aksiya Rusiyanın 110 şəhərində keçirilmişdi və Aleksey Navalny tərəfdaşları bildirirdi ki, bu aksiyada 250 mindən çox insan iştirak edib. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.